Gürcüstandakı seçkilər həm də nəticə etibarilə Azərbaycan və erməniləri bölgədə hələ də dəstəkləməkdə davam edən Amerika Birləşmiş Ştatlarında müəyyən dairələr, Fransa dövləti arasında bir yarışmaydı, bəlkə də qarşı durmaydı və bu kontekstdə deyə bilərik ki, Azərbaycan növbəti dəfə öz milli suveren maraqları naminə məhz Gürcüstanda da Fransanı və Amerika Birləşmiş Ştatlarını yendi, qalib gəldi. Bəli, bilirsiniz ki, Azərbaycana qarşı ermənilər üzərindən, hətta Qarabağdan könüllü köçüb gedən ermənilər üzərindən müəyyən təzyiqlər üçün təxribatlar edilir. Azərbaycana qarşı müəyyən mənada informasiya savaşı aparılır, qarayaxma kampaniyası aparılır. Azərbaycan bütün bunların hamısının qarşılığını verir və bu proses, bu qarşı durma Azərbaycanı nəyəsə məcbur etmək üçün edilən cəhdlər hal-hazırda da tam sürəti ilə davam edir və bir də Fransa və həm də Amerika Birləşmiş Ştatları ona ümid edirdilər ki, onlar istədiklərinə nail olacaqlar, Gürcüstanda hakimiyyəti dəyişəcəklər və nəzərə alsaq ki, Azərbaycanın hal-hazırda kommunikasiya nöqteyi nəzərindən Avropa ilə bütün əsas, belə deyək də, qərb dünyası ilə əlaqələr Gürcüstan üzərindəndir. Onlar Gürcüstanda Azərbaycanın bu istiqamətdə maraqlarına problem yaradacaqlar, təzyiq yaradacaqlar, həmçinin onlar ümid edirdilər ki, hal-hazırki hakimiyyəti dəyişməklə, öz marionetlərini Gürcüstanda hakimiyyətə gətirməklə onlar Ermənistana da rahat nəfəs aldıracaqlar, Ermənistanı rahat bir şəkildə Gürcüstan üzərindən silahlandıracaqlar və Ermənistan Azərbaycanla münasibətlərində daha çox agressivləşəcək, artıq sülh müqaviləsindən filan danışılmayacaq, revanşistlər tam mənasıyla əli güclü şəkildə Ermənistanda daha ciddi şəkildə eşidiləcəklər. Qərb dövlətləri, Amerika Birləşmiş Ştatları, Fransa onları dəstəkləyəcək və onlar da Azərbaycanı müharibə ilə hədələyəcəklər və yaxud da Azərbaycanı növbəti bir müharibəyə çəkəcəklər. Bu zaman artıq Fransa və Amerika Birləşmiş Ştatları daha fərqli şəkildə davranacaq. Çünki bilirsiniz, hal-hazırda Zəngəzurda missiyaları var onların. İran hansısa məqamdan sonra bu prosesə fərqli şəkildə daxil olacaq və Azərbaycanın bütün strateji proyektləri, arzuları, xəyalları puç olacaq. Bundan əlavə bu həm də nəticə etibarilə bu bölgədə Azərbaycan və Türkiyənin söz sahibi olmasına qarşı bir gediş idi və bu gedişdə alınmadı. Bəli, rahat bir şəkildə deyə bilərik ki, Gürcüstanda iqtidar partiyası, Gürcü arzusu qalib gəldi, həm də nəticə etibarilə Gürcüstanda Azərbaycan dövləti, Azərbaycan dövlətinin maraqları, Azərbaycan xalqının maraqları qalib gəldi. Məhz bu qalibiyyəti davam elətdirmək üçün növbəti hücumlar olacaq. O hücumlardan da növbəti şəkildə belə rahat bir şəkildə çıxmamız üçün prosesləri diqqətlə izləməliyik. Əslində fərqli-fərqli dövlətlərdə Azərbaycanı maraqlandıran proseslər kontekstində nələrin baş verdiyini dərk etməliyik. Hər şey demokratiya naminə, azadlıqlar naminə deyil. Hər kəs öz marağının arxasınca gedir, biz də xüsusilə də öz sabit, firavan gələcəyimiz naminə öz dövlətimizin ətrafına sıx birləşməliyik.